44 günlük vətən müharibəsində adını şanlı tariximizə qızıl hərflərlə yazan qazi oğullarımızdan biri də Əsgər Bayramlı Niyaz Knyazoğludur. Əsgər Bayramlı Niyaz böyük qələbə ilə başa çatan vətən müharibəsində ağır döyüş yolu keçən və öz qanı ilə tarix yazan qazilərimizdəndir. Niyaz Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı istiqamətində gedən qanlı döyüşlərdə iştirak edib. Bir çox qəhrəmanlıq göstərdikdən sonra döyüşlərin birində 19 yaşlı Niyaz ağır yaralanıb və sağ ayağını itirib. İndi qazi, Prezident Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə 44 gündə qazanılan böyük qələbənin sevinci ilə yaşayır. Dekabrın 10-da Bakıdakı Zəfər Paradını fərəhlə izləyib. Ordumuz güclüdür, yenilməzdir. Vətənimizin müstəqilliyi, bütövlüyü, təhlükəsizliyinin etibarlı təminatı Ermənistana bir göz dağıdır deyə qazi Niyaz Bayramlı söyləyir. Əmir gəldi biz komandiriyyəti ilə və dostlarımızla. Biz getdik ön cəbhəyə. Orada Füzuli, Cəbrayıl, Qubadlı və Zəngilan uğrunda döyüşlərdə 500 ayət göstərdik komandiriyyəti ilə. Və mən orada Qubadlı döyüşərkən orada minəmət düşdü yanıma. Orada yaralandım və ayağımı bir itirdim. Və mən görə də çox təəssüflənmirəm. Təcə ikisinə sevinirəm. Və mən prezidentimə, Ali Başkomandanıma çox təşəkkürümü bildirirəm. Və torpaqlarımızı uğrunda döyüşərkən Füzuli və Cəbrayıl və Qubadlı Zəngilan uğrunda döyüşdüyümə görə mən çox xoşbəxt hiss edirəm və çox sevinirəm. Mənim oğlum hərbi xidmətdə vətənə qulluq edirdi, 10 ay əsgər idi və bizim düşmənlərimiz tərəfindən müharibə başladı. Mən oradan son dəfə o mağazaya vurub dedi ki, ata, bəs biz sabahları cəbhəyə gedirik, bizi gətirəcəklər Ağzəbədi rayonuna. Gətirdilər Ağzəbədi rayonuna, onun dedikləri ilə əlaqədar qarşı. Orada bir gün qaldıqdan sonra onları apardılar Füzuli rayonunun Bəhmənli kəndinə. Mənim övladımın döyüş yolu Bəhmənlidən başlayıb. Və sonra Cəbrayıl, Zəngilan, Qubadlı istiqamətlərində yüksəklər uğrunda döyüşüblər. Böyük yüksəklər əldə ediblər. Mən fəxr edirəm ki, mənim oğlum vətən yolunda, mənim oğlum vətən yolunda, onun da əziyyəti var, xidməti var. Mən oğluma fəxr edirəm. Çünki mənim oğlum əsgərə getməmişdən, elə deyirdim amma mən gedəcəm əsgərə, torpaqlarımızı alıb qayıdacaq. Dediyi arzulara da çatdı. Vətən sağ olsun, Allah şəhidləri rəhmət eləsin, şəhidlər ölməz, vətən bölünməz deyirlər. Şükür bugünə, mən balamdan fəxr edirəm.